Xəzər rayonunun Binə qəsəbəsi ərazisində qanunsuz tikilib, sökülür. Qəsəbənin Əli İsazadə küçəsində yerləşən qeyri-yaşayış obyekti müvafiq sənədləri olmadan tikilib. Hazırda Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin əməkdaşları tərəfindən ümumi sahəsi 400 kvadrat metr olan obyektdə söküntü işləri davam etdirilir. Qeyd olunan ərazidə Xəzər rayon icra hakimiyyətinin müraciəti əsasında araşdırma aparılmışdır və müəyyən edilmişdir ki, müvafiq icazə sənədləri olmadan, torpaq sahəsi müvafiq qaydada sənədləşmə aparılmadan, şəhərsalma tikinti məcəlləsinin tələbləri pozulmuş və tikinti deməli ərazi zəbt edilərək yüngül konstruksiyalardan ibarət deməli qeyri-yaşayış obyektinə tikintisinə başlanılmışdır və qeyd olun, yəni siz də nümayiş olunduğu kimi də qeyd olunan ərazidə yəni yaşıllıqlarla bağlı da problem yaranmışdır. Belə ki, mövcud olan çoxillik şam ağacı faktiki olaraq obyektin daxilində qalmışdır.